Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Türkiyədə baş verən güclü zəlzələ nəticəsində 3 bina qismən çöküb. Sferahaz xəbər verir ki, bu barədə ölkənin Daxili İşlər Naziri Ali Yerlikaya Əhayədə etdiyi paylaşımda bildirib. O qeyd edib ki, Malatya, Elazığ və Şanlıurfa vilayətlərinin hər birində bir bina qismən çöküb. Nazir bildirib ki, insan itkisi barədə məlumat hələ ki yoxdur. Ayerlikanın sözlərinə görə, zəlzələ ilə əlaqədar indiyə kimi 112 qaynar xəttinə 374 müraciət daxil olub.